Azərbaycanın milli təhlükəsizliyini təmin etmək məqsədi ilə fəaliyyət göstərən xüsusi xidməti orqanının yaranmasından 104 il ötür. Dövlət təhlükəsizlik xidməti dövlətçiliyə təhdid törədə biləcək hər bir addımın qarşısını almaq üçün xidmətdədir. Azərbaycan Xalq Cumhuriyyəti qurulduqdan sonra daxili və xarici təhdidlərə qarşı effektiv mübarizə aparmaq, baş verə biləcək terror təxribat xarakterli hadisələrin qarşısını almaq üçün təhlükəsizlik orqanlarına böyük ehtiyac yarandı. Beləliklə, 1919-cu ilin martın 28-də Azərbaycanın ilk milli təhlükəsizlik orqanı yaradıldı. Bolşevik Rusiyası Azərbaycan Xalq Cumhuriyyətini işğal etdikdən sonra Respublikanın rəhbərləri ilə bərabər təhlükəsizlik orqanlarının əməkdaşlarına qarşı da repressiyaya başladı. Bəziləri müstəqil Azərbaycana xidmət etdiklərinə görə sorğusuz sualsız güllələndi, bir qismi həbs edildi, sürgünə göndərildi. Müasir Azərbaycanda dövlət təhlükəsizliyi xidmətinin ölkənin təhlükəsizliyinin təminatında rolu əvəzsizdir. Əks kəşfiyyat, terrorla mübarizə, həyati vacib obyektlərin qorunması, vəzifəli şəxslərin tutduğu mövqeydən sui-istifadə hallarına yol verilməsi hallarının qarşısının alınması kimi məsuliyyətli işlə məşğuldular. Biz müstəqillik qazandığımız gündən bəri bizim dünyəvi dövlət quruluşunu dəyişib, öz casus şəbəkəsi vasitəsilə burada quruluşu dəyişmək istəyirlər. Amma Dövlət Təhlükəsizlik Xidmətinin həmən İranın casus şəbəkəsinə qarşı bir-birinin ardınca ifşa etməsi çox profilaktik xarakter daşıyır. Həm İran üçün, həm də ki, buradakı bəzi beyinləri yuyulmuş vətəndaşlar üçün ki, bunlar mümkün deyil. Dövlət təhlükəsizliyinin keşikçiləri vətən müharibəsi başladığı gündən döyüş meydanında da düşmənlə mübarizəyə səfərbər olub qəhrəmanlıq nümayiş etdirdilər. Əskər və zabitlərin hərəkətinin təhlükəsizliyi silahlı qüvvələri əks kəşfiyyat məlumatları ilə təmin etmək onların məsuliyyətində idi. Bunu layiqincə icra edə bildilər. Belə ki, Dövlət Təhlükəsizliyi Xidməti əməkdaşları sayəsində Azərbaycana qarşı muzlu döyüşən xarici vətəndaşların iştirakı müəyyənləşdi. Müharibədən sonrakı dövrdə də vəzifələri bitmədi. Dövlət Təhlükəsizliyi Xidməti əməkdaşları bu gün də erməni silahlı birləşmələrin törətdikləri təxribatların qarşısının alınmasında, antiterror əməliyyatların həyata keçirilməsində xidmətlərini davam etdirirlər.